FIFA U17 Kadınlar Arası Dünya Çempiyonatında iştirak edecek komandaların ölkəmizde gelişi devam edir. Bu dəfə ölkəmizə təşrif buyuran komanda Nigeriya yığması olub. Mundial iştirakçısını Heydər Əliyev adına Beynəlxalq Havalimanında FIFA U17 Qadınlar Arası Dünya Çempiyonatı Azərbaycan 2012'nin rəsmi maskodu Top-Top Qız qarşılayıb. Top-Top Qızın təqdim etdiyi gül dəstələrini aldıqdan və kollektiv şəkil çəkdirdikdən sonra komandanın üzvləri qalacaqları otelə yola düşüb. Nigeriya yığması qonaqpərvərliklə qarşılanmalarından məmnun olduqlarını bildirib. Was there?